Türkiye'nin Antalya şəhərində Yörük Türkmen Festivalı artıq 3-cü gündükü davam edir. Antalya Büyükşehir Belediyesi tarafından təşkil olunan Türk Dilli Xalqların Antalya Yörük Türkmen Festivalında 29 ülkeden, o cümleden Azerbaycan, Kırgızistan, Kazakistan ve Türkmenistan kimi ülkelerden de minlerle iştirakçılar katılıb. Festivalda Azerbaycandan da bir çox tanınmış şəxslər iştirak edir. Onlar arasında milletvekilleri, ziyalılar ve diğer nüfuzlu şəxslər de yer almaqdadır. Festivalın əsas məqsədi Türk Dilli Xalqların mədəniyyətlərinin təbliği ve bir-biriyle bölüşdürülməsi olub. İştirak edən bütün təmsilçilər öz mahnılarını ifa edərək, bütün hər kəsə festival zamanı unudulmaz anlar yaşadıblar. Yörük Türkmen Festivalının gerçəkləşdirilməsinin həyəcanının yaşandığını dilə gətirən Antalya Büyükşehir Belediye Sədri Muhiddin Böcək bütün iştirakçılara minnətdarlığını ifadə edərək təşəkkür edib. Qeyd edib ki, bu tədbirlərin keçirilməsi Türk dünyasının bütövlüyü və vəhdəti baxımından mühüm əhəmiyyət kəsbidir. Festivaldan görüntüləri Kanal 13 olaraq sizlərə təqdim edirik. Bildirimiz programımıza Azerbaycan Halklar Dostluğu Derneği'nin gösterisiyle sizleri baş başa bırakıyoruz efendim. Alkışlarımızı izliyoruz. Antalya Yörük Türkmen Festivalında Azerbaycan Xalqlar Dostluğu Derneğinin sədri Lale Həsənova, Azerbaycan təmsilçilərinin çadırını ziyaret edən Antalya Büyükşehir Belediyesi sədri Muhiddin Böcəyə Qarabağ səfərinin simvolu sayılan xarı bülbül motivli hədiyə təqdim edərək mədəniyyətləri bir arada tutan coşkulu festivaldan ötürü təşəkkürünü bildirib.